Surahanı rayon Qaraçu qəsəbə bələdiyyəsi yanında da 2 dənə həkim gətirib aparatla ki kafeni, çayxananı dezinfeksiya eləsinlər. Gəlib ki ödəniş eləmək lazımdır. Pul tələb eləyir. Biz də etiraz elədik. Onlar da çıxdılar getdilər. Ayrılan 1 milyard pul hara gedib? Bunlar niyə pul tələb edirlər? Camaat virusdan ölür. Bunlar deyir ki, sən mənə pul ver. Mən buranı dezinfeksiya edirəm. Heç başa düşürənsiz deyil. Deyir, pulludur. Nə pulludur? Deyir, icra hakimi bizə belə göstərir. Prezident 1 milyard pul ayırır. Bu icra hakimiyyətləri baş kəsir. Gəlib belə çayxanada 3 adam oturur, deyir, 50 manat pul ver, buranı dezinfeksiya edir. Hara baxır bu hükümət? Niyə bir dən qərar qəbul eləmir? Niyə bunlara qarşı bir mübarizə aparmır? Deyir, könüllü sürətdə bura dezinfeksiya olunmalıdır. Hansı könüllüsüzdən söhbət gedir? Dövlətin başçısı saat 3-dən o yüzden bütün obyektləri bağlayır. Gəlib tökülüblər, bələdiyyədən bir istisok alıb nömrə yazır. Ki bu obyekt dezinfeksiya olunmalıdır. Pul istəyirlər, 50 manat pul istəyirlər. Və cəmaat burada çörək pulu tapa bilmir, bu oğraçlar gəlib burada pul istəyir. Şərəfsizlər. Hörmətli cənab prezident. Sizin verdiyiniz bu fərmandan istifadə edirlər. Bu icra hakimiyyətidir. Bunların hamısı istifadə edir. Əllərinə bir dəftər kitab alıblar. Deyirlər ki, könüllü sürət 50 manat ver, dezinfeksiya eləyək. Belələrini basıb türməyə basmaq lazımdır. Hara qaçırsan ay kişi, ay yolda, gəl dezinfeksiya elə bura.